tibbi ərazi idarə etmə birliyinin tenderlərinin vasitəsilə bu saxta mənşəyə məlum olmayan şpirtlər Azərbaycana gətirilir və apteklərdən satılır. Bu barədə Kanal 13-ün açıqlamasında Azad İstehlakçılar Birliyinin sədri Eyüb Hüseynov deyib. Öncə qeyd edim ki, 2019-cu ildə Standartlar İnstitutunun rəisi Namiq Tağıyev Azərbaycanda şpirtlər standartlarının qəbul olunması barədə məlumat verdi və eləcə də ictimaiyyətə məlumat verdi ki, ölkənin əmtəə bazarında standartlara uyğun olmayan insan həyatı üçün təhlükəli olan şpirtlər mövcuddur. Və bundan sonra çox sayılı istehlakçı şikayətləri başladı Azad İstehlakçılar Birliyinə. Biz bazarın tədqiqini apardıq, doğrudan da gördük ki, bazarda əmtəə bazarının təxminən 80% yerlərdə Namiq Tağıyevin dediyi kimi standartlara uyğun olmayan sonluğu qara porşinlə olan şpirtlər satılır, geniş şəbəkə ilə satılır və bu o şpirtlərin varlığı barədə, onların satış mənbələri barədə biz müxtəlif dövlət orqanlarına o zaman müraciətlər etdik. Media böyük kömək göstərdi və qısa bir zamanda o şpirtlər Azərbaycan əmtəə bazarına yığışdı. Lakin 2022-ci ilin fevral ayından başlayaraq Azad İstehlakçılar Birliyinə yeni istehlakçılar müraciət etməyə başladılar. Çox sayılı şpirtlər aldılar, gətirdilər və məlum oldu ki, 2019-cu ildə müşahidə olunan o təhlükəli şpirtlərdən də daha da təhlükəli, daha da çox çeşitli şpirtlər satılır əmtəə bazarında və pis cəhətlərdən, daha pis cəhətlərdən biri də budur ki, bu cür şpirtlərdən dövlət xəstəxanalarında da istifadə olunur. Yəni bu onu göstərir ki, tender yolu ilə də hətta tibbi ərazi idarə etmə birliyinin tenderlərinin vasitəsilə bu saxta mənşəyə məlum olmayan şpirtlər Azərbaycana gətirilir və apteklərdən satılır. Bu cür şpirtlərin təhlükəliliyi və yaxud da arzuolunmazlığı barədə mən müəyyən məlumatlar vermək istəyirəm. Məsəl üçün, baxdım, bu şpirtləri aptekdən almışıq. Regula firmasına məxsusdur. Lakin Regula firması barədə heç bir internet məlumatı yoxdur. Və üstəlik, burada gördüyünüz o saxta şpirtlərin bir neçə növü var burada. İstehlakçılar gətirən bu növlər. Və üstəlik bunların heç birinin üzərində Azərbaycan dilində informasiya yoxdur. Baxmayaraq ki, başqa xarici dillərdə var. Dövlət dili haqqında qanuna görə, Nazirlər Kabinetinin 94 sayılı qərarına görə, istehlakçıların hüquqları müdafiəsi haqqında qanuna görə istehlakçının milli dildə informasiya almaq hüququ vardır. Yəni markalanmasında da bu problem yaşanır. Və bu şpirtlərdə ən maraqlı bizim diqqətimizi cəlb edən və təhlükəli cəhətlərdən biri budur ki, hətta bu saxta şpirt olsa da, mənbəyə məlum olmasa da, istehsalçı şpirtin üzərinə xarici dildə qeyd edib ki, bu şpirtlərdən tərkibində alkoxidlər olan maddələrdən istifadə etmə olmaz. İndi gəlin görək, istehlakçı şpirt alanda məyər gedir soruşur ki, mənə şpirt verəndə elə etsin, verirəm ki, orada alkoxidlər olan maddələrdən istifadə etmək olsun. Çünki şpirt, əlbəttə belə bir hal mövcud deyil. Çünki şpirt istehlakçının öz könlüyünün alınan bir şey deyil. Həkim deyir, o da gedir alınır. Yeganə mallardır ki, dərman preparatları istehlakçı onun xoşuna almır, necə deyərlər. Və bu ibarədə aptekçi də məlumatlı deyil. Və yaxud başqa bir şpirt növündə biz görürük ki, daha yenə də sonluğu qara, qara porşenli rezin dəyişən, lazım olsa çıxarıla bilir, dəyişdirilə bilir. Biz onu görürük. Hansı ki, standartlara görə şpirtin silindirin içərisində olan porşen dəyişdirilə bilməməlidir. Və üstəlik bunu çəkəndə bir stop rejimi olmalıdır ki, dayansın, dərmanı darılmaz. Biz görürük ki, bunlar çox rahat çıxır və üstəlik şkalalar böyük əhəmiyyət kəsb edir burada bölgülər. Əllə pozulanda, bax, bunlar pozulub gedibdir. Pozulanda onlar gedirlər. Bu da bunun deməli KBS-liyinin sübutudur. Və yaxud başqa bir firmanın biz şpirtin özdə ən prestij apteklərin birində satılır. Məlum oldu ki, bunun istehsalçısı ümumiyyətlə heç bir internet resurslarında heç bir yerdə mövcud deyil. Lakin Azərbaycan əmtəə bazarında kifayət qədər böyük bir şəbəkə ilə satılır. Və yaxud ki, bu şpirtlər deməli adlanır doktor para güya istehsal edir. Belə bir istehsalçı ümumiyyətlə mövcud deyil. Üzərində hansı ki elə bir marka yazılıbdır, doktor para yazılıbdır və yenə də sonluğu qara olan şpirtlərdir. Eyüb Hüseynov qeyd edib ki, Gömrük Orqanları Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzinin rəyi əsasında bu şpirtlərin idxalına icazə verir. Ona görə mən dünənlər bu şpirtlərin nümunələrin rəsmi məktubla Analitik Ekspertiza Mərkəzinə təqdim etdim və nəticələri gözləyirik. Əgər bu əmtəə bazarında varsa, deməli bunu kimsə gətirir. Bu aksiyondur.
Kimse getirirse bunu sərhəddən keçirir. Sərhəddən keçirirsə bu yoxlanılır veya yoxlanılmır. Deməli ya sərhəddən keçirən xeyir duası ilə, sərhəddə dayan adamların xeyir duası ilə bu buraxılır və ekspertiza mərkəzinin sənədi olmadan və yaxud ekspertiza mərkəzi, adını çəkdiyim ekspertiza mərkəzi hansısa bir sənəd verir, ona görə əmtəyə bazarına daxil olur. Yəni ya ekspertiza mərkəzinin xeyir duası ilə keçir, ya da gömrük orqanlarında işgə adamların xeyir duası ilə keçir. Azad istehlakçılar demək olaraq biz çalışacağız ki, bu xeyir duaları son qoysun. Çünki insanların taliyini, insanların sağlamlığı ilə oynayırlar. Və mən yeri gəlmişkən onda qeyd edeyim ki, ölkədə məndə olan məlumata görə Şpris istehsalı zavodu var. Böyük məbləğ hesabına, yəni dərman preparatları istehsalı zavod var. Lakin təəssüflər edirəm ki, həmin zavod məndə olan məlumata görə çox primitiv işlərlə məşğul olur. Ola bilər Şpristən başqa da xalat, əlcəkmən bilən belə şeylər istəyirsə və öz bazarının qorunması üçün demək olar ki, heç bir iş aparmır. Bu da anormal haldır və təəssüflər olsun ki, yerli istehsala dəstək verməli olan insanlar, qərar qəbul edən insanlar fəal olaraq bizneslə məşğul olur və səhiyyə, Milli Məclisin Səhiyyə Komitəsində oturan insanlar demək olar ki, hamısının əksəriyyətinin dərman biznesi var. Həmin adamlar necə özlərində güc tapa bilərlərmi ki, öz bizneslərini saxlasınlar, yerli istehsala rəvac versinlər? Çünki hökumət və siyasətin dəyişməlidir. Bizneslə məşğul adamlar Milli Məclisdə qərar verici orqanlar, dövlət olaraq təmsil olunmamalıdır, o qanunun da qadağandır. Və 4 il bundan əvvəl bir məşhur biznesmen demişdi ki, məmurlar bizneslə məşğul olmalı deyirlər. Onun üzərində böyük hücum oldu, böyük media hücumları oldu ki, sən niyə belə söyləyirsən? Bu anormal haldır. Çünki elə bir iş aparmaq lazımdır ölkənin əmtəyə bazarında saxta qeydiyyatdan keçməmiş dərman preparatları ilə bərabər bu cür şpritslər də olmasın və tender yolu ilə bunu gətirən necə deyir insanlar və yaxud da tenderə xeyir dua verən hansısa dövlət orqanı nümayəndələri əl çəkməlidirlər bu işdən və Azərbaycan pulları belə saxta mallar üçün xaricə axmamalıdır. Azad İstehlakçılar Birliyinin sədri standartlara uyğun olmayan qara poşetli şpritsləri yerində araşdırmaq üçün 28 may arasında 4 aptekdə araşdırma aparıb. 2 aptekdə həmin şpritslər satılmasa da, digər ikisində həmin şpritslər satılır. Şəhər mərkəzində olan 28 may küçəsində aptekdən almışıq, həmin qara poşetli şpritsləri standartlara uyğun olmayan. Görürük ki, satılır hər yerdə, asa çəkib almışıq. Bu şpritslər aptekdə 80% satılır. Həmin şpritslərdir, kurşunu qara olan şpritslər şəhərin mərkəzində olan aptekdə satılır. Yəni standartlara uyğun olmayan təhlükəli şpritslərimiz bunun tədqiqatına aparılır və analitik ekspertiza mərkəzində dövlət orqanlarının bu barədə məlumatlar vermişik.